iki rap rhyme işi. Geldim bura tek nine left deli. Rap deadline'ı bişirip Nolsun flame towers'ın etrafı zor. Ama bura Bakı'da özünde işten darhanda yeni background ilişip tek roundda pişip sekibüsünüzse bu dövüşü gelebesi tamam fegley soğuşamır smackdown'dan işim. Lazım elave iki satir ama kafiyem yok. Ama kafiyem yok. Yeah. Anlamadım biraz dinle baştan. Koymayacağım konsertimin dress koduna klasik kagaçlar. Böyle münasip görülür diye. Bilmirəm niyetim mənzili bu kisələrde olanların məncə olmayıb niyeti bu. Rapimə diyet idi bir nesret qəfiyyedi. Qətiyyətlə təpi yatıb dala çekiliyi xəfiyyəni. Yo, olma tərbiyyəli demə baxan nə deyər. Mən qorumuram təbiyyət üçün belədir təbiyyətim. Ama koruyuram məsafəni hesab elədiyin qədər deyiləm təvazükar mülayim səmimi nə sadə bir əslində zaman dəyişib amma hələ də panc anlayışı bu sözüm güllə kimidir vəsairədir. Bu sadə bir dildə bu sadə bir nik bir ifadə himni bunu rahat edir kim bu bir adi çirkin uşağın danışdığıdır mayka necə var elədi maraqlı deyil sağ əli götünə çatmayanların sağ əli kimdir bax hələ ki bir bit versin pick verse'ü click keçirdim atım üstü vizə və buraları it dölüsü iyi verir mən göstərim onlar dip görsün keçirirəm sneak krizi o qədər underground'am ki çay xanada tanımışam sneakersi. Bizlə bu yoldan kim keçibsə elə indi də bizlərdə. Amma fonda qalmışıq buluyub ringə əl izlərimiz mikrofonda. Flowdan danışanın 10 qat bomba versiyası önümüzdədir rap taxtı bronda. Bu lap uzaq radusda rapçi xaustan bir pausa ver. Düşün ki burada tapdın görmədiyin və bilmədiyin nələri. Anladın ki nə etsən də dinlədiyi və dəymir. Bitch.